Ən yaxşı fürsət hansıdır? Rəcəb ayı, Şaban ayı, mübarək Ramazan ayı. Siz Allah duasına baxın, görün necə ümid verir. Rəcəb ayının gündəlik duasıdır. Xahiş edirəm, qısa duadır, namazdan sonra hamı oxusun. Oxusun bunu və başa düşərək oxusun. Dua... Bu qonaqlıq hazırlıq tələb eləyir. Bu iki ay Allah rəhməti, öz rəhməti ilə bizə müəyyən eləyib ki, biz o görüşə, o ziyafətə hazırlaşaq. Bu çox mühüm aylardır. Mən desəm, Rəcəb ayının adını bir cümlə ilə necə ifadə eləmək olar, bir, hansısı bir ifadə ilə Rəcəb ayı haqda danışmaq olar, deyə bilərəm ki, Rəcəb ayı ümid ayıdır. Rəcəb ayının xüsusiyyəti budur ki, Rəcəb ayı ümid ayıdır. Bu ay dua ayıdır. Dua nə deməkdir? Dua budur ki, yəni insan ümid edir dəyişilsin nəsə. Duanın içində ümid var deyə dua qiymətlidir. O ki, Allah buyurur Quranda, Udu'uni əstəcib ləkum. Dua edin, məni çağırın ki, mən cavab verəcəm. Yəni, mənə ümidli olun, nikbin olun, pozitiv olun. Həmişə işıqlı nöqtə axtarın. Yalancı ümid yox. Həyatın çətinliklərini gizlədir, uğurlarını qabardır. Deyir ki, pozitiv ol. Pis şeylərdən danışmayaq, yox. O pis hesab olunan şeylərdə bütün həyatı olduğu kimi görüb, ümid tapmaq, yaşamaq üçün. Pozitivlik əslində budur. Reallığı gizlədib, özü aldadıb ümidlənmək yox. Allah bizə reallığı başa salır. Deyir, həyat çətindir, filan filan. Hər şey olduğu kimi deyir. O treninglərdəki kimi yox. Ya məsələn, səhər verilişlərindəki kimi yox. Nəysə, belə pis şeyləri yada salmayaq, pozitiv olaq. Yox, Allah pis şeyləri də pis sayıla biləcək. Pis şey, ümumiyyətlə, yaxşı şey nisbə anlayışlardır. Bütün bunları xatırladır, sonra deyir, ümidli ol, pozitiv ol. Həyatın bütün çətinlikləri, keşməkeşlərini görə-görə. Ud'uni əstəcib ləkum, dua edin, çağırın, cavab verim. Ən yaxşı fürsət hansıdır? Rəcəb ayı, Şaban ayı, mübarək Ramazan ayı. Siz Allah duasına baxın, görün necə ümid verir. Rəcəb ayının gündəlik duasıdır. Xahiş edirəm, qısa duadır, namazdan sonra hamı oxusun. Oxusun bunu və başa düşərək oxusun. Duanın hamısını tərcümə eləməyəcəm. Onsuz da qısadır, mən bir-iki cümləsini tərcümə eləyəcəm. Ya mən ərcuhu li kulli xeyr və amənu səxətəhu əndə kulli şər. Bu, ya mən ərcuhu li kulli xeyr, yəni ey o Allah ki, bütün xeyirlər ondan gözlənilir mən tərəfindən. Bütün xeyirləri ondan gözləyirəm. Ey o Allah ki, ancaq xeyir intizarındayam. Gözləntim ancaq və ancaq xeyirdir səndən. Və bütün şərlərdən sənə sığınıram. Sənə gəlib sığınanda bütün şərlərdən amanda hiss eləyirəm özümü. Ey o Allah ki, bütün xeyirlərdə, xeyirlər üçün ona ümidliyəm. Mənim səndən gözləntim ancaq budur ki, bütün xeyirlərdən məni məhrum eləməyəcəksən. Bütün xeyirləri mənə qismət edəcəksən. Sonra, Ya mən yu'til kəsirə bil qəlil. Ey, aza çox verən Allah. Az bir işə çox mükafat verir. Bəndənin qızdırması qalxıb deyir, səhərə cəm başına dolanır Allah ki, bu, mən buna filan qədər savab yazaram. Namaz qılır, alnını qoyur səcdəyə, deyir, rəhməti ona qədər bürüyür bəndəsin ki, mələklər təəccüb eləyir. Heç nəyə nəzə verir, heç nəyə. Ey aza çox verən, çox gözəl duadır. Ya mən yu'ti mən sələ, ey ondan istəyənə əta eləyən. Kim istədisə kifayətdir, bəxş eləyir. Ya mən yu'ti mən ləm yəsəlhu və mən ləm yarifhu, ey o Allah ki, ondan istəməyənə də verir. Onu tanımayana da verir. Bütün günü döyüşür, deyir Allah yoxdur. Heç istəmir də. Hamısı Qədir Gecəsinin söhbətləridir, həmişə danışmışam, yenə də danışacağım. Amma heç zaman təkrardan çəkinməyin. Təkrar insanın ruhunda hər dəfə fərqli təsir göstərir. Quranda Allah ona görə bəzi şeylər təkrar eləyir ki, ruhda otursun. Demək ki, bildik də, sən hər şeyə qadirsən. Yox, hikmət var, onu bilsən, belə davranmazsan. Bilmirsən deyə təkrar yadına salır.
Deyir, ey tanıyana da, onu tanımayana da verən, ondan istəməyənə də. Bunun düz hədisi, rəvayəti budur ki, Həzrəti Musa Allahla münacata gedəndə kafir deyik yolunu kəsdi, dedi ki, Allahla göyə danışmağa gedirsən, cəmatı dolamısan. Allahla danışmağa gedirsən. Əgər o Allahın varsa, denən ki, mən onu heç qəbul eləmirəm, inanmıram, heç onun nimətlərini də istəmirəm. Bugündən məni məhrum eləsin, görüm ki, var. Görüm var da, göstərsin var. Həzrəti Musa gedir Tur dağına, münacat eləyir, utanır da, ədəb eləyir. Qayıdır gedəndə Allah deyir, deyən, mənim peyğəmbərim, bəndəmin mənə sözü vardır, çatdır. Deyir, özün şahidsən, mən o sözləri deməyə utanıram. Deyir, de görüm bəndəm mənə nə dedi. Dedi ki, mən heç səni tanımıram, heç nimətlərini istəmirəm, heç ümumiyyətlə Allahlığı qəbul eləmirəm, heç mənə nimətin də lazım deyil, hünərim var, kəs nimətimi. Göstər ki, varsan. Allah nə cavab versə yaxşıdır? Cavab verir ki, mənim bəndəmə mənim salamımı çatdır. Denən ki, o bəndəlikdən əl çəksə də Allahlığımdan dönən deyiləm. Denən bəndəmə arxayın elə ki, ona nemətlərimi yenə verəcəm. Neməti kəsməklə mənə inanmaq lazım deyil. Mən nemətlərimi yağdırmaqda davam edəcəm. Həzrəti Musa gəlir bu məğrur deyənib yolun üstündə deyir, didin Allah'a sözlərimi, deyir, bəli. Deyir, nə dedi? Kəsmir neymətlərin. Deyirdi ki, mənim Allahım əvvəla sənə salam göndərir. İkincisi deyir ki, mənim bəndəm bəndəliyindən əl çəksə də mən niyə Allahlığımdan əl çəkməliyəm? Neymətimi istəmir, istəməsin, verəcəm. O üz çevirir, mən üz çevirməyəcəm. Deyib bunu danışa-danışa birdən Həzrəti Musa baxdı ona, deyir, gördü, diz çöküb ağlayır. Ağlaya-ağlaya göz yaşı içində deyir ki, Musa nə gözəl Allahım varmış. Mən niyə indiyəcən tanımamışam? Gördün necə inandırdı özünə? Nimətini kəsməklə yox, nimətini artırmaqla. Dedi, mənə başa sal, necə inanım ona tez? Onsuz qala bilmərəm. Və iman gətirdi. Rəcəb ayının duasında bunu deyir. Deyir ki, ey tanımayana, ondan istəməyənə verəm. Peyğəmbərlərinə, Həzrət İbrahimə deyir ki, Həzrət İbrahim gedir bir kafiri, bunu da eşitmişsin, məşhur rəvayətlərdir. Deyir ki, bir nəfəri götürür, gəlir evinə. Heç vaxt tək çörək yemirdi də, qonaqpərvər adamıydı. Xəlilullahdır, süfrəsində həmişə adam oturur. Gedir görürsün kim var, görür heç kəs yoxdur. Görür bir nəfər adam işləyib, yorulub, fəhlət də. Oturub indi, belə deyə də, quru çörəyi doğru, atır suyun içinə, sındırır əlinə. Deyir, dur gəl, gedək sən nahara mənə qonaq ol. Deyir, əşi, qoy çörəyimi yiyirəm, sən Allah. Deyir, dur gəl, dur gedək. Gətirir evinə onu, otururlar Peyğəmbərin süfrəsində. Həzrəti İbrahim götürür, bismillah. Bu da götürür yeməyə başlayır. Baxır, Həzrəti İbrahim biraz tünd gedir də İbrahim Peyğəmbər. Deyir ki, bismillahın anı bəs. Deyir ki, nə bismillah? Deyir, bismillah da Allahını. Deyir, mən Allahsa tanımıram ki, mən bismillahla. Deyir, Allah tanımayanla mən bir süfrədə oturmaram. Dur. Çıxır, gedir. Deyir, o, mən deməmişdim, xahiş eləməmişdim mən evvə çağırasan. Zorla gətirimsən indi, çıxardırsan. Gedir. Cəbrail nazil olur, deyir, İbrahim, 40 ildir onun ruzisi mənim əlimdə idi Allah. Deyir, bir dəfə sənə tapşırdım, neynədin, aləmi qarışdırdım. Başa düşür, qaçır, qaça-qaça gedir. Yapışır ondan, xahiş edirəm, gəl gedək, deyir əşi, əl çək məndən, oturub çörəyimi yirdin, yapışdın, gəl, indi təzdən ged, gəl, nə istəyirsən sən? Deyir, gəl də, gəl, heç nə. Deyir, bismillah deməyəcəm, amən. Bismillah deməyəcəm. Deyir, ev yoxdur, neynirsən, elə gəl. Oturur çörək yiyəndə, deyirsən, kimsən, niyə qovdun məni, niyə təzdən qəbul edin? Deyir, İbrahim eşitmirsən, Xəlilullah, deyir, bəli, o mənəm, Allahın peyğəmbəri. Deyir, çox yaxşı, bəs niyə dalımca gəldin? Allah mələk göndərdi, mənə xəbər elədi ki, sənə qarşı insafsızlıq elədi. Deyir, bir an fikirləşdi, dedi ki, dostunu onu tanımayanın ayağına göndərən Allaha gərək inanasan, gərək ona bəndəlik eləyəsən. Bu Allahı tanıttırır peyğəmbərlər bizə. Bunları başa düşəndən sonra artıq, üzr istəyirəm, artıq İnsanın ümidi ki, çoxalır, başlayır belə dua eləməyə.
Çünkü bildi de kime müracaat edilir. E'atini bi mes'eleti iyyak cemi'e hayri dunya ve cemi'e hayri l-ahira. Vasrif anni bi mes'eleti iyyak cemi'e şerri dunya ve şerri l-ahira. Bildim ki sen bu Allah'san, onda cüret taptım bu şeyler istemeye. Ne istedim? Bütün dünya ve ahiret hayırlarını benim senden istemeyimle ver. İstemeyene verirdim, ben ki istedim, ver. Ve bütün dünyanın ahiretin ziyanlarını benden uzak elə. Bunu da mən özüm səndən istəyirəm. Bu şəkildə Allahla münacat eləyir. Yadda